Bismillahirrahmanirrahim. Əgər toxulunu dəyməni bir var adı gən. Həqiqə iki dişminən bəsəş öyrə deyən qozlar sonra qılla bağmadı. Bədənini qıran bu adı. Həqiqə əkədər yıldızlı bəkər görülmadan. Həqiqə yıldızlı yerəşə qozlar yetib gəldi. Assalamu aleyküm, assalamu aleyküm. Sardar blogger kanalıma abunəçilər və bizli müntəzəm güzəti var çəkli ülkələr. Qoy iş qozları, çoruva iş qozları və nəşində yirik bədəni, semiz koç qarış qozları. Yemgə təyyar koç qarış qozları. Əkədər bugün həftə günü gə şəmbə. Hop, sənəmizə 13-cü iyun həməniz gə şəmbə gününüz. Keliyyətkən dəmaş, yək şəmbə günü tut. Fəyiz bərəkəli olsun. Ya, biz videolarımızın həmən gən vəlayəti Tora Qorğan tüməni. Ya, Saray qışlağı, Şavon məhəlləsindən. Kimdir qoy firməsi deyikində gəlirlər üçün? Xurşdbek. Dostumuz qoy firməyədən. Xurşdbek. Çərçəmək. Əhvallı. Keyfiyyətli. Sardar əkə, kuyla zor kəgən. Lekti basıb, kəmintərə yotan gərəmə diyatısı var o. Kuydu baş, dorlardan kəgən. Narxı yəm yəngil. Tuğluğa ötü bəqən variantları. Kuyla bir kürsətin. Hop, əkələr narxı yəngil dedilər, həmən, hə? Yəngil deyəndə əkələr qupa alıqa etkəndə köpçül düşünüb qolu yaptı. Əkələr, bunu qoy. Bunu qoy. Dəngəl, çəsini gəpirəmiz əkələr bugün. Hələ, qupa alıqsa, kimdir dili qağır batsa. Hələ, etiş gərəkdə. Pulu yəngil deyəndə bu qoydu 100 dolar gəy. Çopmanın başqası yəm, gərəkəsi 2 milyon gəm birməydi, də? Dəngəl gəp. 2 milyon gəm. Özünüz baqıb. 6 oy inəsindən tuldurub bu qoydu. Yenə 7 oy, 8 oy bəydə baxıb durub, əkələ özünüzə 2 milyondur pəsində bu qozunu bilməyiz. Dəngər gəlib, xoğlan gəl insanınız. Kəmentər yazışdan aldı, şünə sən oylayır əkələ. Doğru, adı da bərəkə, ləkin insaflı insanın var da, insafından nə ələ qılış gələk əkələ. Şunun üçün, çikimdə köyünə yağır batmasın, ləkin hələ... Ötdə pulu yengil, deyəndə əkələr pulu yengil, doğrusu gəb. Vəcdə xalatıqə qərəb nərq qoyulədi. Yəni, əytə deyə, hər yerdə qılma arzu, hər yerdəyəm baş tarazu. Vəhimə qılın gəmin əkələr, vəhiməyəm vaxtın çələk nərsədə, nümən gəyə əkələr, qozu çıraylı, görüb durubsuz. Sifəti əla. Qopal olsa, əytə mən qəyərdə etib gəldi, Orşbek? Qırqızıstan, Bişkəkdən etib gəldi. Özbekistondan Bişkek keçə, Nəməngəndən Bişkek keçə özə əkələr səlkən 1,5 min kilometr çıxıb qosa kirək. Anıq, varməyəm mən, ləkin ortasında ətəyib bəq. 1,5 min kilometrdə orasıda masafa qosa kirək. Mən üçün boyucə, əndə ələ gələ kərtə bor, şunə körü olsanız bu olaraq. Anıq, kilometr, saat, minütü keçə etib edib duradır. Üçün üçə əkələr qopu alıq etkəndə 1,5 min kilometrdən bu özü yugürüb keməkdir. Bu, rəsotiyyəm bu. Açıq gəb, şunə üçün Mən heç kim tamamlas mən, ləkin iltimas qılamız, ələ pulu yengil deyəndə 100 dollarlıq, 200 dollarlıq, 100 dollarlıq, 1,5 milyonlıq qozunu düşünməyin. Bu, həqiqi yemgə təyyər, yemdə birəsiz, inşallah bədəmdə görüb durubsuz. Semiz, nəkəçəndə qozu durubdur. Amma yıldızı-yıldızı qat oraya keyib durubdur, məqədən qozunu, həqiqi bədəni yaltırab durubdur, dəcən verilə. Hab, yaş öyləyə qanaka, yebiçəri qanaka buladı, Xurşdbek. Yəbəcərə sınavda ötdü Sardar bəyəkə. Sınav ötdü mə? Yəni, bir həftə sınava alışı uğradı. Yə, gərəntiyəsini birəsin ökə? Gərəntiyəsini birəmə Sardar əkə. Bir həftə toluq abaradı ökə, üyüqə sınaydı. Sınav olaraq. Əgər qoyda, tuğmanı xüsanı, kəsəl küsəl olsa cavabını birəsin. Cavabını birəmə Sardar əkə. Əslə, kəsəl küsəl qoy, əkə, bunaqa et olmaydı. Qoydu, qoyrayım. Qoydu, şünə qaytar olurəsiz. Maşinəyə qoyunuz olsa, yem verib, əncə uzaq müddətdən bir 3-4 aydan bir baxayətkən yem verib, baxayətkən qoyunuz olsa, əkər, o bərəsiz maşin gəl qoyulsa. Şünə belini üşəyirsiniz, bunu belini üşəyirsiniz. Taşlarız, əkər, küçsüz olsa, küçlülüğünü qoyarın. Küçlülü bu məsən, əkər, oşa qoyunuzdan küçsüz qoyulsa, səkən xoşdu bək, min ədaşıb qopmaq qoyadır, üzürdüb, orqa qaytar olurəsiz. Neçdə bəydə? Bəydə 26-da. 26-da birinci partiyamız. Yopşı gə neçdə? 76-da. Yaş oyləyə qanaqa? Bulaq 8 oylə küylüz. Boya çəy? Boyla oyləyə mi sazarı? Sırazı. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12 dərinizdə. 12-dəsi əkədər sarıq rəngdə. O sarıqdan 1, bittəsi əkədər aq. Qoyan 10 bittəsi sarıq. Mən qoyan 14-də qoy, 14-də qoy əkədər. Tım qora. Tım qora. Mənə, görünüb durub durucu. Qovurqasını köşəsəniz, qosop əkələrimiz məzəq vururur, təkədə.
Ushlang bo'yini tastas o'lchayvering. Qancha metrdi? Hammasi qo'chqormi? Tushundim. Bari qo'chqor. Pichma sog'lo yo'qmi? Ikkinchi partiyamizda bir dona pichmasi bor. Bunda yo'q hozir. Bunda yo'q, bular bari qo'chqor. Qani, bismillahir rohmanir rohim. 78 cm ko'p. Okay. 77 cm. Qo'yaring. Hop, 75 plus beramiz. 75 ga ham olaveraman aka. Ammo buni qo'ydim, novosga o'xshashini ko'raveraman ta. Bitta hali qo'pol qaytganda bitta novos kelsak, yolg'on bo'lib qoladi. Bir 3 ta novosga yo 4 ta novosga o'sha normal nakachin novosingizni pulga beriladigan bo'lsa qo'yaring aka. Inshaalloh novosdan yaxshi foyda qiladigan umiddamiz. Umidni so'ndirmaymiz deydi-ku. Hop, qanchadan deysiz, Xurshidbek? Qulardimi? Bular Sardar aka 3 milliondan. Bir joyga tushib beramiz. 3 milliondan ketaveradi. 3 milliondan ketaveradi. Tushib beramiz. Tushib berasizmi? Tushib beraman. Qancha? 100 mingdan tushib beraman Sardar aka. Lekin qo'yni ko'ring, 3 milliondan qo'yishyapti. Qancha dedim? 100 ming so'mdan tushib beraman. Qancha? 3 million. Kami bor. Yo'q. Xurshidbek. Yo'q Sardar aka. Qancha dedingiz? 3 milliondan dedim. Lekin bozorda bermaydi vallohi qo'ydi. Ke hep o'lmang, ha? Videoni boshdan chiqib ketib qolishmasin-da. Bo'lajakni gapiring. Yo'q, men aytyapman. Siz nima aytyapsiz, to'g'rimi? Akalar menga narx aytilyapti, 3 million so'm narx aytilyapti, to'g'rimi? Sardar aka. Yo'q, qo'pa. Bermaydi. Ya, voy. Bermaydi, Sardar aka. Ke, bunda bermaydi, o'qimaydi, buqimaydi deb qo'ying. Agar bozorga bitta o'g'li olib kirgan qo'yni sotayotgan bo'lsa, ke, beradi. Bo'g'anam, maydalamang. Balki tekinga beraveradi, uni hech kim bilmaydi. Xohlasin tekinga beraveradi. Birovga ehson qilib berish mumkin. Bu siz hech kim hali majburlab nima qilib sotilmaydi. Bo'g'anam, bolar joyini gapiring. Bolar narxini gapiring, olib qochmang. Bolar joy, uka, menga qara. Sotadigan narxini gapiring. Sotadiganingizni gapiring. 27 dan. Yo'q. Xurshidbek, sotadigan narxini gapiring. O'zi undan kam. Yo'q, Xurshidbek. Sotadigan naq pulga muncha sanasa beraman degan gapni gapiring uka. Nasiyaga so'ramayapmiz. Bu qo'ydi hammasini bir joyga yo'q. Ha, bo'lar joyi. Oxirisi. Taqalgani. Taqalgani. 2 million 500 ming so'mdan O'zbekiston bo'ylab dastavkasini qilib beraman. Barakasini berasiz uka. Mana sekin o'zingizga kelyapti. 500 ming so'mdan 3 million. O' haligi osmoni falak tog' tog' akalar hali aytadi-yu. Oldinga kelishamiz. Buni qo'ylar ko'rsatdim. Buni qo'ydi qara aka. Nakachinni qo'zi. Makachinni qo'zi aka, buda buni hammasi bunaqasi emas, qo'pas maydasi bor. Bir xildi hammasi. Aka, terilgan qo'y bu. 100 ta qo'y ichidan 25 tasi terilgan qo'y. Buna 100 ta qo'y ichidan 50 ta qo'y ichidan terib olingan emas. 100 ta qo'y ichidan saralab terilgani bu. Qo'pol bo'lsa aytish kerak, bir qator kelib ko'rasiz aka, lakasan o'sha unaqa hali mayda juda, meni juda arriq tirriq qo'zi emas ta. Oyoq qo'li ham bor. Qo'pol qaytganda tabiati yaray, tanasi ham bor. Ey, Sardar aka. Sarig'ini olsa ham ketar. Barakasin. Ey! Ey, Sardar aka. Dastavkasi ham. O'zbekiston bo'yli. Ey! Bitta olsa ham ketar. Yo'q, ey, martoli. O'g'il bolali. Yigit bitta gapiradi. To'yga 26 dan beramiz Sardar aka. Ey, Xurshidbek. Yo'q, unda aytaman. Bizga ham berib qo'ymagan Sardar aka. O'zingiz tanlab bersangiz-chi. O'zim tanlab bersammi? 24 dan ketar. 100 ming pulingiz. Barakasini bersin. Siz ham kuymasang, qovon kuymasin. Telefon qaloqa ochib ko'ring aka. Bu birinchi partiya, buni qarang. Ba'zi sandal qo'yib boqaman degan bitta aka. Shundan. Qovonni bari tikdim bu. Tirs tirs laykni bosib qo'y. Ikkinchi partiyalarga yanada puli yengiroq variantidan yo'qmi Sardorjon degan akalarimiz uchun mana puli yengil variantlaridan. Soni? 27 bosh. Bari qo'chqor bitta pichmasi bor. Ha, joningiz sog' bo'lsin. Esingizdan chiqib qoldim deb o'ylab qo'ydim. Bir dona pichmasi. Bir mart bitta akalar pichim. Mana pichmagan. Mana aka axtasi, mana. Mana ushlangda ash qo'ydi. Qarang, ash qo'ydi, qarang. Mana. Zo'r. Bir dona o'tib qoldi. Qancha joni? Bir donagina yagona ekan. Aka qolgan bari qo'chqor. Xo'p, yosh oylik qanaqa? 1 2 3 4 5 6 7 8 deganingizda 8 ya 9 ta tim qora kashtani bor ekan. Qolgan bari sariq, suruq, novot rang sariqlaridan ekan. Ammo dumbasi akalar bir dona osilgan qo'y bor ekan, ash qo'y. Qolgan bari tikka dumba, raketa dumba ekan. Tuxmog'ini qolaveradi. Xo'p, bo'ylari qanchadan chiqadi? Xurshidbek. Siraz o'lchab tashlayveray. Metr topkinda. Ammo akalar qo'ydi rangi toni, juda chiroyli ekan. Shuni qo'ydi. Toni o'ta go'zal ekan.
بدنی هم تولا تولا قوی کن که ده. هنچین میاد کن. بردو نه خوب باره کن. گوزن کن. گوزا اگر هرکه لیدر گوزی کن. گوزن واقعی زور لاره. هنی آیا کولیم ازون هم گوش دار واریان که کن ده. هم گوش دار واریان. کلاغ ده هم ازن تامر اگر اغلو ده اغلو ده بیلیم. گر بانوس لاتیم گروبره. Ha Purushdi bek qo'ylar qaydan yetib kelgan o'zi? Ularam Bishkekga. Qirg'iziston Bishkek. Ha, aytdik-a birinchi partiyamiz aytib ketgan. Qani ismingiz? Mana ko'ryapsizmi 75 pilis ekan. 75 deyuring. O'zi qo'ydi aka, oyoq qo'li ham uzun, bo'yi ham uzun ekan-da. Ushlang, sarig'idan ushlang, qorasidan ushlang, uni qo'ydi. Kvadratligini, voy, jeni. Uni qo'zini ushlang. Mana shu qo'zini ushlang. Mana shu qo'zini ushlang. Ushlang, ushlang, ushlang. Mana qo'ydi, badanni. Hozir ham bitta so'mga bersangiz zo'r. Suyak duvay jenver Suyakim Ütte bakı otakken kere Ama bana boy pes 73 72 Ama kvadrat koyakken Eker ben şeyde unça unça kozunuzda Yüt koyuyordum aşk koy Hatırcam yüküyordu aşk koy Eker kvadrat kozuyken Belini uçakken de mezak koyuyordu Şimdi vurayım Derinim Eğer ona Tola kılıp öte toldur varsanız Eker koydu kosta pişirse Onu koylanız uçak iskemeyi Doğrusu ya Hop Nümeliyimiz 70 külüs kavuşmaları verindim Tamam, narxi ham gapiring narxini. Narxi mayladi. 2 yamdan qo'ydik. Bularda 100 so'mdan tushib beraman. 24 da. Tamam bor bularda. Urushbek. Nasafar. Narxi bo'lar qancha? Narxi. Nde kirib qo'l ushaganda, uka, qo'lingizni yondirib beraman desa qancha bo'lar? Bular hammasi bir joyga 2000 300 mingdan. Yo'q, Urushbek. Bo'lar joydi gapiring. Tuchkasi. Taqqaligi yana 22 olmaydimi? Bundan kanga o'zgarmaydi. Yo'q, Xurshidbek. Yo, Sardar aka. Mars to'ling. 22 dan beraman bir joyiga Sardar. Tilla olsa ya. Tilla olsa 23 dan. Ye, u Mars to'ling ku-a. Yo'q, happy olmangi, Mars to'ling. Martga marta qila olmayapsiz. Yigitga yigit javob qaytarib qo'y, boshqa hech narsa kerak emas. Bizam og'am. Ey, hech narsa kerak emas bizga boshqa. Yigitga yigitga javob qo'ray. 22 yarim tilla olsa. Ye, Xurshidbek. Yo, undan qoplamaysan, Darbek aka. Barakasini. O'zbekiston bo'ylab dastakasi ham bor-da. Respublikani barcha hududlari. Hamma yoqqa ketaverasiz, bugun qilsa bo'ldi, dastakasi. Ey. Labizdan qaytib qolman ertaga. Erkakni labzi olib. Javob qilib beraman. Telefon qilish kerak. Barakasini. O'yla o'tirma aka. Xotirjam, telefon qilishga shoshilaman. Telefon Sarı kor ejre otosu ya. Derek ya sana versen. Orça gel sözü kereyeceğim. 2 milyon 200 milyon sonunda. Ben eker Bişkek'te özü koyu eker her tamallama özü güvedeki özü geç can tutur attı o da mı? Şunun için bu kadar tepesi ekeliye körü olarsız. Rakesle ateşe verersen uçuş bek. Ateşe veremez. Hey köye. Be heyri peyriyen bu oladı mı? Hemen onu heyri koyun atı. Telefon kuşasın. Derek ya sen. Xurshidbek qo'ylari aka yoqib qoldi menga. Faqat u men 2 millionni pastda qo'z olardim. Buni mum qilaman endi degan akalarimiz uchun. Men 2 millionni pastdagi onasiga ham yetib keldim. Xotirjam, o'ylab o'tirmang. Bemalol. Ha, bir qator kelib ko'rasiz. Soni nechta Xurshidbek? 24 ta. 24 ta. Xo'p, yosh oyligi? 5 oylik kuylik. Hammasi qo'chqor. Qo'chqor. Narxi? Narxi 2 milliondan bir joyga ketaveradi. 2 million so'mdan. Qanchadan? 2 milliondan. Xurshidbek. Nasadlar aka. Qanchadan? Bular joyini aytaman. Undan taqalgan. Taqalgani. Mana qo'ydi 2 million so'mdan tilla olsin. 1 million 900 mingdan O'zbekiston bo'lib dastak. Barakasini bersin. Uka, mana bunday, voy, qarang. Yigitlar zo'r bo'ladi. Barakasini. Mana 1.22 qo'shyapti 2 million pastlar deganingiz uchun sizga gapingiz sinmasin deb qo'yilyapti aka. O'ylab o'tirmang. Bemalol. Akele bana 2 milyonda pastaya kozu olamandın akelerimiz için benim olamayı törüldün onalar. 2 milyonda pastaya kozu soru akelerimiz için benim olamayı törüldün onalar. Yeterli o alış 2 milyon son. Optum bir cege 1 milyon 900 milyon sonunda bana akele. Meneyim ki o kettas. 2 milyonda pastaya koy. Hala et hadi toydu ağını osma koymadın ya bana akele. Körüp durursuz. Hatırcam öyle oturman. 2 milyonda pastaya kozu var inşallah. Lekin bu koyu narlara mekere sağına digen. Hey! Metrimiz qani? Metr şeydə. Metr pastasını ölçü oraya ki, onaka meni çöldəkələr qozumaz. Kim o qoran? Şıkılantıran yəkəm anaş qozu. Anaş qozu düşdən. Şəhə, bir başdan şöyəm. Anaş qozu. Tək. Oy, gəni ver. Üçləng, üçləng, üçləng. Yəni kətləsi üçləng, istə olursuz. Üçləng.
En kattasini ushladingiz-da, hisob. Bir boshdan shu, bir boshdan. En kichkinasini ushlang, jigam, en kichigini. Aytdim o'zingizga, mana shu. Ushlang, ushlang, ushlang. Ushlang, mana shu qo'yib qo'ying. Shu. Okay. Hammana 70 69 70. Mana aka. Endi hali qo'pol qaytganda 70 plus minusga olaverasiz. Bemalol. Kela bir qator ko'raverasiz. Eng pul variantidan so'ragan 2 millionni pastada qo'zi so'ragan akalarimiz uchun bitta padli saqib qo'yamiz. Ey. Ko'rsatdir aka. Sariq qora ajat bo'ladi. Ajat to'g'ri. Berakasini bersiz, o'ylab o'tirman. 1 million 900 ming aka, sariq mu qora mu farqi yo'q. Qisillatib like bosib qo'ying. Bitta og'a, ikkita og'a kelishamiz. Sariq hammasini olsin. Yo'q. Kelishi bo'ldi-ku. 2 milliondan tanlab oladi. 1 million 900 mingdan hamma sariq olsa ham, 1 million 900 mingdan hamma qora olsa ham, 1 million 900 mingdan. Ha, bo'ldi, mana kelishdi. Bitta o'yinga 2 milliondan. Mana aka, kelishildi, bo'ldi. Boshqa gapsiz bo'lishi mumkin emas. Ayt, hali barakadan qaytdi, netdi gaplar bo'lib qolmasin, aytib qo'y. Barakadan qaytdi yoki boshqa holat bo'lib qolmasin. Telefonga aloqa chiqaring.